Amerikanın Sierra Nevada şirkəti dəstə halında idarə oluna bilən pilotsuzlar hazırlayıb. Onlarla pilotsuz S-130 Herkules hərbi nəqliyyat təyyarəsindən müəyyən olunmuş əraziyə atıla bilir. Bu dronların kəşfiyyat və zərbə təyinatlı olduğu bildirilir. Hələ ötən ilin noyabrında Amerika mütəxəssisləri partladıcı ilə silahlanan çox kiçik ölçülü kamikaze pilotsuzlar nümayiş etdirmişdi. Az qala həşərat ölçüsündə olan bu pilotsuzlar da təyyarədən müəyyən əraziyə sürü şəklində buraxıla bilir. Hədəfi tapan hər bir pilotsuz onun başına çırpılaraq məhv edilir.